Adalet Partisi'nin sədri Qubad Qubadoğlu dünən İlham Aliyevin sifarişi ilə baş müttəşəkkil cinayətkarlıqla mübarizə idarəsində saxlanılıb. Hökumət yenidən nağıl uydurub, onu saxta pul satışı ilə ittiham edir. Eyni zamanda həm Türkiyə, həm Azərbaycan mediası ona FETÖ-cü deyə böhtan atır. Həm mən, həm Qubad İbadoğlu zorakılık tətbiq olunub. Bizə qarşı zorakılık tətbiq olunub. Hər ikimizin bədəndə həsarət izləri var. Biz ona dərmanların çatdıra bilmirik. Qubad bəy xəstədir və gün ərzində dəfələrlə bir çox dərman qəbul etməlidir. Buna icazə verməyərək ona sadəcə öldürmək istəyirlər. Hər kəsin xahiş edirəm, etiraz edin. Qubad bəyin haqsız həbsinə etiraz edin. Səsinizi qaldırın. Qoymayın Qubad İbadoğlu öldürsünlər. Qoymayın bu hakimiyyət onun axırına çıxsın. Çox həm stres keçirir Biradə xanım orada. Psixoloji cəhətdən müəyyən problemlər yaranıb onda. Ona görə həyəcanlanır danışmağa. Sadəcə bir neçə maşın, yok. 4 maşın. Yok, orada çox. 2 burada, 2 burada, 2 burada. Maşını arxadan, qarşıdan kəsiblər. Hər ikisini zor tədbir edərək maşından düşürüblər. Ayrı-ayrı maşınlara otuzdurub, banda belə gətiriblər. Orada da ayrı-ayrı otaqlarda saxlayıblar. Yalnız Qubad müəllim ofisdə axtarışa aparılarkən 7-yə qalmış İradə xanımı oradan sərbəst buraxdı. Yəni məhkəmə vaxtı məlum deyil, hamımız gözləmə növbəyindəyik. Görək nə olur. Gözləyirik, təşkilat üzvləri yığışmaqdadır və yerli təşkilatlar var, nümayəndələr var. Hələ ki, heç nə deyə bilmərəm. Yəni, bu, bugünkü hakimiyyətin növbəti hoqqalarından biridir. Hələ nə olacaq, heç nə bilinmir. Yəni, mənim yadıma gələn Qubad bəy ikinci partiya sədridir ki, repressiya uğrundan məruz qalır. Amma indi görək, mən inanmıram ki, bu ilkin verilən iddiam axıcan özünü saxlayar. Özünüz bilirsiniz, bu fətasılıq iddiamı ilə artıq 3 nəfər bizdə Azərbaycanda günahlandırmağa çalışıb, amma 10-12 gündən sonra iddiamlar dəyişilib. Yəni, çox ağır iddiamdır və nəticəsi çox pis ola bilən, hakimiyyətin özü üçün də çox pis ola bilən iddiamdır. Amma indi hər halda ola bilsin ki, bu işin gedişində hansısa bir dəyişiklik ola. Orada çox azacaqlı qədəcək oldu. Bizim ağlımıza gəlməzdi, bizim liderimiz verir vəzifə sağlar. Çünki Qubad bəy bütün dünyada tanınmış bir insandır, şəxsiyyətdir. Buna görə də bu hakimiyyət görənə qərara gəlir. Amma bu bilavasitə məyəl başa düşürsən ki, bu hakimiyyət özü dolayısıyla özünü ifşa elədi, özlərini ifşa elədi. Yəqin ki, Allahın köməyinə məhkəmə görənə qərar verəcək. Onu da bilirəm ki, nəticədə Qubad bəy haqqını tələb edəcək və mütləq azadlığa çıxacaq. Amma başqa yolu yoxdur. Çünki onun ətrafında bütün xalq dayanıb. Bütün Azərbaycan xalqı Qubad bəyi sevir və onu dəstəkləyir. Məsələ tam aydındır. Gözlənilən bir situasiya üzləşmişik. Hakimiyyətin mahiyyəti bizə bəlli olduğuna görə bu hadisə ilə, bu halla üzləşəcəyimizin qənaəti əvvəldən bizdə var idi. 101 bəhanə ilə Qubad bəyin üstünə gələcəyi ehtimalı böyüyür. Biz deyəndə ki, Azərbaycanda siyasi partiyalar haqqında qanun, konkret olaraq Adalet Partiyasına şəxsən Qubad bəyə görə huzur, idbar, mürtəzi bir hala gətirilib. Dostlarımızın bəziləri buna inanmaq istəmirlər. Çünki Qubad bəy Azərbaycana yeni bir müxalifətçilik, yeni bir müxalif fəaliyyət məzmunu gətirən şəxsdir. Və doğrudan-doğra bu hakimiyyət üçün bir növ qorxu yuxuya çevrilmişdir. Adiyyət partiyasının huzur sürətlə təşkilatlanması, yüzə çevrilməsi, Qubad bəyin beynəlxalq nüfuzu, gündəlik artan çəkisi və s. Və bunlara rəğmən hakimiyyət bu adımı atmalı idi. Sadəcə, heç olmasa uyğun bir adım atsaydı, uyğun bir məsələdə, siyasi məsələdə günahlandırsaydı, suçlandırsaydı, bu haradasa başa düşülərdi. Bunu gətirib FETÖ-yə bağlamaq doğrudan bir biabırçılıqdır.